Sumqayıtda intihar hadisəsi baş verib. Fiziki qüsurlu şəxs özünü binadan ataraq intihar edib. Hadisə şəhərin 17-ci mikrorayonunda qeydə alınıb. Şəhər sakini 30 yaşlı Sadiq Çingizoğlu Məmmədov yaşadığı binanın 9-cu mərtəbəsindən özünü atıb. Nəticədə o aldığı xəsarətlərdən hadisə yerində keçinib. Məlumata görə 30 yaşlı Sadiq Məmmədov 10 il əvvəl avtomobil qəzası keçirib və fiziki məhdudiyyətli olub. İntiharın səbəbləri bilinmir.